yoxa çıxan 11 yaşlı Rasim. Bilinmir ki, kanala düşüb, bilinmir ki, uşağı uğurluyublar, bilinmir ki, maşın vurur. Suya düşmüşdüsə, o tapılmalıydı. İddialar doğrudurmu? Evden çıxanda bir mənfizmi görməyəcəksiniz. İzi itirmək üçün üydüm o paltarların çıxarılması, telefonun qoyulması. O həqiqətən mi Bakıya qaçıb? Qızımdan bir manat pul istədi, dedi ki, mən dönər almaq istəyirəm. 11 yaşlı uşaq bir kənddən bu cür müəmmalı şəkildə yoxa çıxmaz. Şahidlər nəyi gizlədir? Ki, bəlkə də ehtiram yalan danışır. Mən yoxdurmuşum. Sarı deyir, Əli oradaydı. Əli də deyir ki, mən Rasimi görmədim. Bugün səni axtarıram da.